Mingəçevirdə Azərbaycan Milli Avar Çəkmə Federasiyası tərəfindən tariximizi birgə yaşadaq şüarı altında avar çəkmə və kanoe üzrə Gənclər Kuboku yarışı keçirilir. Turnirin açılış mərasimində ilk olaraq Mingəçevir Gənclər və İdman İdarəsinin rəisi Kamal Nəcəfov çıxış edib. O, Gənclər günü ərəfəsində keçirilən bu yarışın əhəmiyyətindən danışıb və iştirakçılara uğurlar arzulayıb. Daha sonra Milli Avar Çəkmə Federasiyasının baş katibi Fərhad Əliyev Gənclər Kubokunun keçirilməsindən söz açıb. O, əsas məqsədin bu idman növündə keçmiş ənənələrin bərpası və daha da inkişaf etdirilməsi, kütləviliyin təmin olunması, peşəkar komandanın formalaşdırılması olduğunu bildirib. Rəsmi hissənin ardından tədbir bədii hissə ilə davam etdirilib. Açılış mərasimindən sonra mübarizələrə start verilib. Yarışda 70-ə yaxın idmançı fəxri mükafatlar uğrunda bacarığını nümayiş etdirir.